Təsəvvür edin, cəmi 300 ədəd mükəmməl dolanışıq vəziyyətində olan kubita malik bir kvant kompüteri. Bəs bu 300 rəqəmi əslində nə deməkdir, bilirsinizmi? Mən sizə deyim. Bu cür kiçik görünən bir sistem, müşahidə edə bildiyimiz kainatdakı bütün atomların sayından daha çox vəziyyəti eyni anda təmsil edə bilir. Bəli, düz eşitdiniz. Bütün kainatdakı atomların cəmindən daha çox. Sözün əsl mənasında ağla sığmazdır, elə deyilmi? Xoş gördük. Bugün texnologiya dünyasının o ən böyük sirri kimi görünən kvant kompüterlərini masaya yatıracağıq. Amma narahat olmayın, qəliz elmi terminlərdə boğulmayacaq. Məqsədimiz bu fərqli dünyanı hamımızın anlaya biləcəyi, gündəlik həyatımızdakı sadə bənzətmələrlə aydınlaşdırmaqdır. Elə isə, gəlin vaxt itirmədən başlayaq. Birinci hissə. Kvant inqilabı başlayır. Yeni bir hesablama çağı. İkinci hissə. Açar və fırlanan qəpik. Bit və kubit müqayisəsi. Bilirsiniz, hal-hazırda cibinizdəki o smartfonlar, qarşınızdakı notebooklar və hətta dünyanın ən güclü superkompüterləri belə yalnız klassik bitlərlə işləyir. Yəni, elektrik cərəyanı ya var, ya yoxdur. Hər şey qəti şəkildə sıfırlar və birlərdən ibarətdir. Ortası yoxdur. Lakin kvant kompüterlərində işlər bir qədər qərbələşir. Burada əsas vahid kubitdir. Və kubit 0 ola bilər, 1 ola bilər və ya ən maraqlısı oldu ki, hər ikisi eyni anda ola bilər. Gəlin bu fərqi beynimizdə tam canlandıraq. Klassik bit evinizdəki işıq açarı kimidir. Ya açıqdır, ya da qapalı. İşığın yanması 1, sönməsi isə 0 deməkdir. Ya da masanın üstündə sakitcə duran bir qəpiyi düşünün. Ya xəritə tərəfidir, ya da rəqəm. Lakin kubit, baxın, kubit dayanmadan fırlanan bir qəpik kimidir. Siz onu əlinizlə tutub dayandırana və baxana qədər o eyni anda həm xəritədir, həm də rəqəmdir. Hər iki ehtimalı da özündə eyni anda daşıyır. Və bu müqayisə əslində fərqin nə qədər möhtəşəm olduğunu bizə çox gözəl göstərir. Klassik kompüterlərdə güc pillə-pillə, xətti olaraq artır. Hər bit bir addımdır. Ancaq kvant kompüterlərində o kvant qapıları işin içinə girəndə güc eksponensial olaraq, yəni partlayış kimi artır. 2 kubitlə 4 vəziyyət, 3 kubitlə 8 vəziyyət və 300 kubitlə bayaq dediyimiz kimi kainatdakı atomlardan daha çox ehtimal. Bu, mövcud kompüterlərin heç vaxt, amma heç vaxt xəyal belə edə bilməyəcəyi bir miqyasdır. Üçüncü hissə. Kvantın iki əsas qaydası. Superpozisiya və dolanışıqlıq. Yaxşı, bəs bu fırlanan qəpiklərin sirləri nədə gizlidir? İşin təməlində birinci qızıl qayda dayanır, superpozisiya. Adı bəlkə də biraz qəliz səslənir, amma gəlin bunu sadələşdirək. Çox mürəkkəb bir labirintdən çıxış yolu axtardığınızı düşünün. Normal bir kompüter gedir, divara dirənir, qayıdır, başqa yolu yoxlayır bir-bir. Kvant kompüter isə superpozisiya sayəsində o labirintdəki bütün mümkün yollara eyni vaxtda daxil olur. Bütün variantlar saniyəsində paralel olaraq test edilir. Bu, sadəcə inanılmaz bir sürətdir. Gələk ikinci qaydaya. Alimlər buna entanglement, yəni dolanışıqlıq deyirlər. İnanın mənə, bu kainatın ən mistik və təəccüblü hadisələrindən biridir. 2 kubiti götürüb bir-biri ilə dolanışıq vəziyyətə gətirdiyinizi düşünün. Artıq onların arasında nə qədər məsafə olduğunun heç bir önəmi yoxdur. Biri masanın üstündə, digəri isə işıq ili qədər uzaq bir galaktikada olsa belə, birinin vəziyyətinə baxdığınız an, digəri dərhal anında buna reaksiya verir. İnformasiya arada heç bir vaxt itkisi olmadan düz o biri tərəfə ötürülür. Aranızda təəccüblənənlər varsa tamamilə haqlısınız. Çünki bu konsepsiya o qədər qəribə idi ki, hətta dahi Albert Einstein belə bununla barışa bilmirdi. O, fizika qanunlarına meydan oxuyan bu hadisəni tam da olaraq uzaqdan qorxulu təsir adlandırmışdı. Yəni, adam haqlı idi, biraz ürküdücüdür. Amma onun o qorxulu adlandırdığı fenomen bara, bax o, bugün kvant kompüterlərinə o inanılmaz hesablama gücünü verən əsas sütundur. Dördüncü hissə niyə masamızda yoxdur? Reallıq yoxlanışı və çətinliklər. Təbii olaraq, indi hər kəsin ağlına eyni sual gəlir. Belə güclüdürsə, niyə bugün mənim stolumun üstündə bir kvant notebooku yoxdur? Əsas səbəb -273.15 dərəcə Selsidə gizlənir. Bəli, çünki kubitlər təsəvvür edə bilməyəcəyiniz qədər həssasdılar. Otaqdakı balaca bir istilik dəyişikliyi ya da mikroskopik bir titrəyiş o fırlanan qəpiyin yıxılmasına, yəni məlumatın itməsinə səbəb olur. Buna dekogerensiya deyilir. Onları ayaqda tutmaq üçün mütləq sıfıra yaxın, kosmosun ən dərinliklərindən belə daha dondurucu bir mühit yaratmağa məcburuq.
Və bu ekstremal şəraitə görə də kvant sistemləri çox tez xəta verirlər. Sabitliyi qorumaq çox çətindir. Təsəvvür edin, xətasız işləyən cəmi bir dənə məntiqi kubit yaratmaq üçün o səhvləri yoxlayıb düzəldəcək minlərlə, bəzən milyonlarla fiziki kubitə ehtiyacımız yaranır. Yəni, hal-hazırda arxa planda çox nəhəng bir mühəndislik yarışı və mübarizəsi gedir. Amma qlobal texnologiya nəhəngləri əllərini qoyunda qoyub gözləmirlər təbii ki. Xəta tolerantlığını əldə etmək üçün böyük bir yarış var. Məsələn, Google süni intellektdən istifadə edərək Alpha Qubit adlandırdıqları bir sistemlə bu həssas xətaları saniyəsində tutub düzəltməyə çalışır. Digər tərəfdə Microsoft boş durmur. Onlar da Majorana 1 layihəsi ilə informasiyanı elə qururlar ki, o öz-özlüyündə küyə qarşı dözümlü olsun. Bunlara topoloji kubitlər deyirlər. Çətinliklər nəhəngdir, lakin elm sərhəd tanımır. 5-ci hissə. Gələcəyi necə dəyişdirəcək? Kriptoqrafiya, tip və süni intellekt. İndi isə ən vacib məqama gəldik. Bütün bunlar gələcəyimizi əməli olaraq necə dəyişdirəcək? Söhbət təkcə sürətli kompüterdən getmir. Məsələn, tibbdə, xərçəng və ya Alzheimer kimi xəstəliklər üçün mürəkkəb dərman molekullarının simulyasiyası normalda 1000 illər çəkə biləcək bir proses, atom səviyyəsində bəlkə də bir neçə saata həll ediləcək. Süni intellekt algoritmləri isə bu günlə müqayisə edilməyəcək dərəcədə güclənəcək. Təbii ki, bir də medalın görünməyən üzü, təhlükəsizlik məsələsi var. Bu cihazlar hazırda banklarımızın istifadə etdiyi o güclü RSA şifrələrini saniyələr içində qıra bilər. Bu da bizi kvantdan sonraki kriptoqrafiya adlı yepyeni bir kiber təhlükəsizlik dövrünə daxil olmağa məcbur edir. Yekun olaraq, klassik bitlərin o sıxıcı dar hüdudlarından qurtulub, kubitlərin o sonsuz imkanlarına, etdiyimiz bu keçid sadəcə cihazlarımızın güclənməsi deyil. Kvant dünyası artıq o dar laboratoriya divarlarını aşaraq gələcəyimizin ən həlledici, ən vacib reallığına çevrilməkdədir. İndi o vacib sualı sizə ünvanlayıram. Sizcə bəşəriyyət bitlərin sərhədlərini aşıb, öz tarixinin bu ən böyük texnoloji sıçrayışını yaşamağa tam olaraq hazırdırmı? Bu izahlı təqdimatımızı izlədiyiniz üçün çox sağ olun. İnanıram ki, çox yaxın gələcəkdə bu sualın cavabını hamımız birlikdə öz gözlərimizlə görəcəyik. Təkrar görüşənədək.